Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Əməkdar artist Tunzalə Əliyeva sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, aktrisa Instagram hesabında yeni görüntülərini paylaşıb. Onun çəki alması gözdən qaçmayıb. Tunzanənin paylaşımı izləyiciləri tərəfindən bəyənilib. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlediğiniz için minnettarım.